Binəqədi rayonunda məskunlaşan Ağda məcburi köçkünlərinin yaşadığı bina olduqca acınacaqlı vəziyyətdədir. Binanın bir hissəsi yerli icra orqanları tərəfindən tamamilə sökülüb. Burada yaşayan insanlar isə binanın sökülməsinə etiraz edirlər. Kanal 13 TV'ye müsahibə veren bina sakinleri deyiblər ki, onların maddi vəziyyəti ağır olduğundan kiraya ev tuta bilmirlər və məcburən binanın ətrafında gecə qondu düzəldib orada məskunlaşıblar. Nətər bey, biz tələb edirik ki, bizi buradan çıxardırlarsa, biz bu dəqiqə buradan çıxmağa hazır, amma bizi sığınacaq versin də. Bizə çıxardıblar. Hə, bax bizi tökürlər bura. Bizə bir yer istəyirik ki, küçədə nə qədər neçə gündür uşaq xəstədir. Bax skordan gedin sorsun, neçə gündür skor gəlir. Arvad xəstə, uşaq xəstə. 11-dən buranı uçurduqlar küçədə. 11-dən küçədə yağışın altında. Sabah üçə sabahdan hava çıxır. Sabahdan onda qırlaq ürəkdə burada küçədə. Bəs nə edək? Qaşqın koma da gedirik, deyir ki, balansımızda ev yoxdur. Ev yoxdur. Gedin ev yox, bizə bir sığınacaq versin. Sadə ev istəmirik ya. Bu dəqiqə biz istəmir ya, düzdür, növbəyə alıblar bizi, ərzəmizi qəbul edib və gözləyirik. Amma bizə yer versin gözləyək də, bu qədər külbət, üç baş, hayla. Bizi növbəyə zadalar. Güya da dediklərinə görə nəzərə alırlar. Bu növbəyə düzəlmək üçün 2000 də pul istəyə bilir. Hə, hər şey pullandı, xanım. Amma oraya gedə də hamısı təsvir edir ki, bizdə pul heç kimdən pul istəmirik. Amma dallıya düşəndə qəşəng pul alırlar. Bu binanı gedək, nümayəndə yollasınlar bizlə bərabər. Hamını bir-biri yoxlasınlar, görək hamısı qaçqındır, yoxsa yox. O qədər burada yerlilər var ki, Bərdəli var, Oralı var, Ağcabədili var. Nətər olur, o yerlilər... Necə olur ki, bizim sığınacağı, bu sığınacağı əlimizdən düzətdiyimiz yeri başımıza uçurdurlar. Qaşqın olmayanı gəlib, gətirib, yerləşdirib, pul alıb, yerləşdirirlər burada. Burada icazə yoxdur, belə bir qanun yoxdursa, kənar şəxslərinə gətirib, yerləşdirirlər bura. Burada bəlkə 50-60 nəfər. İran vətəndaşı var, burada heç vətəndaşlı olmayan İranlılar var, yerləşdirib, hamısından pul alırlar. Necə olur? Ağzəbədili imişli belə qanunu qaşqındır, gətirib, yığıb, bura elə bir ki, burada kiriyə verib buraları, sökülənə kimi. Bəs biz qaşı, bizim gedəsi yerimiz yoxdur, gəlib sığmışıq bura. Uçurduqlar xəstə arvadlar, 10 baş külfət mənim nəvələr. Məktəbə dərsə gedə bilmir, qalıb küçədə yağışın suyun altında. Bəs burada yaşamaq düz deyil də, qanunu deyil də, səhv eləmiş də, gəlib. Bizi bir yer göstərsinlər də, bizi qeydiyyat alsınlar də. Bu Ağdamdan çanda hamı yəni bir yerdə çıxmıyıb. Qeydiyyata deyil, niyə düşməmişsiniz? Düşməmişsiniz, salın da, bizdən müğayət olan var, bizdən maraqlanan var. Bəs prezident çıxır oradan deyir ki, birinci qaşqınlarla maraqlanmaq, onlardan müğayət olmaq lazımdır. Ora fikir, hanı bəs? Prezidentin dediyinə niyə əməl eləmirlər? Hərə bir, Babək deyir ki, 108 nömrəli JEK-in müdürü Babək deyir ki, burada prezident də mənəm, icra hakimi də mənəm. Bir deyir, traktoru gətirib uçurdub başımıza. Nə deyim? Bəs bizi bir yeri qeyd alsınlar, bizi... Bizə bir sığınacaq versinlər də, bu ölkədə bizə bir sot yer düşmür, bu boyda ölkədə. Müvəqqətən harada gəlir? Bizim imkanımız olmayıb, gəlib girmişik də bu deşiyə, neçə, nə qədə kirə vermək olar? Mən 50 şümat mavinat alıram, 43 şümat. Gəl qalına tutun, ay rəhmət deyin qızı. Buradan mən durmağa gedib, yıxdılar, söhdülər, sığınmışdı, onlara lazımdır bu. Biz burada uzun müddət yaşamaq istəmirdi ya, istəyirdi ki, paka buralar indi plandadır ki, sökülsün, sökülən əkin biz burada oturaq da, nə olardı? Gəlib qazıdır, işığı da, suyu da, kəsiblər hamısın ki, biz, yəni ki, burada heç yaşamaq imkanı olmasın. Gəlirlər, bizə təzik göstərirlər, hər gün dava qurğunda bu şeydə uşaq məktəbə gedər, uşaqları məktəbdən çıxardıblar da, dünən müəllimə zəng eləmişdi, mənim qızımın paltarları yox, dəftər kitabı hamısı dağılıb bir-birinə, evin içində ol-ola tutmuşdular oranı da, sonradan özlərimiz bəzi şeyləri çıxartmışıq içərdən. Məktəb paltarı hamısı cırıq-cırıq. Tozun içində. Uşağı da məktəbdən çıxardıblar. Ayın elə bir 2-6-sından uşaq məktəbə getmiş. Müəllim, bu JEK-in müdürü də deyir ki, mənə dəxlisi yoxdur. Sizi yığıb aparıb, bu dəqiqə töküləcəyimizi bildiyə. Hara gəldi, mənə dəxlisi yoxdur, mənim ərazimdən çıxın. Bəs bunun ərazisindən çıxaq. Biz Zibilxanada yaşayası adamlarıq. Bu ölkə bizə Zibilxanaya buyurursa, bizi Zibilxanada rəva bilirsə, biz bu ölkədə nə vətəndaşıq? Biz kəsimizi kimə çatdıraq biz? Bu prezidentimiz bizə dayaq durmalıdır ki, biz
3 tane tələbə qalıb ortada, bir xəstə arvad, bizi deyir ki, yığa aparaq zibilxanaya tökək. İcra hakimiyyətinin qərarıdır, pis qurtardı, getdi. Bu Babək müəllimin kim olduğu bilecek mi? Ölkə vətəndaşına verilən qiymətdir də zibil. Bəli, bəli, ölkə vətəndaşına verilən qiymətdir ki, biz qaçqına zibilxanada yer veriləcək. Ancaq qaçqının yeri zibilxanadadır. Mənim torpağımı qaytarsın, mənim torpağımı qaytarsınlar, mən heç bunu zibilxanasını istəmirəm. Mənə ev də verməsin, quru torpağımı qaytarsın, mən gedim orada çadır qurum yaşayıb. Mənim Binəqədinin zibilxanasında uçmuş yerdə nə işim var idi? Amma heç kim də baxmır. Elə Babək müəllimə deyir ki, mənə dəxlisi yoxdur. Çıxın buradan, qutardı getdi, aparıb harat, maşın gətirib doldurun maşına. Rəis müavinində deyir ki, çox səs-küy çalmayın bu yerdə. Bəyəxlərini deyir ki, doldurun bunları maşına aparın bölməyə. Bölməyə nəyə görə? Hə. Sonra da maşın gətirin, bunların veşlərini buradan rədd edin. Getdilər o. Hə. Hə, medianı gördü, çəkilişi gördülər qarşılarda. O səkən də yoxdur. Hə, çəkilişi gördülər ona görə. No, biz çəkdik onları. Orada bizdə bir dənə balaca otaq vardı, yəni orada uşaqları zadı yatırdırdı, özümüz küçədə yatırdı. Neçə gün uşaq qızdırıbdı. Ona görə oranı söhbətdə ki, yəni orada da yatmağa, yaşamağa yer olmasın. Yəni yaşamağa yer olmasın məcbur.